Ucarda 3 maşının iştirakı ilə yol qəzası baş verib. Hadisə rayonun Qarabörk kəndindən keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə meyik avtomobillərindən biri hərəkətdə olarkən qarşısına çıxan iri buynuzlu heyvanı vurub. Digər sürücü idarə etdiyi avtomobilin yol kənarında saxlayaraq kömək etmək istəyib. Bu zaman eyni istiqamətdən gələn digər meyik avtomobili yol kənarında dayanan maşına çırpılıb. Zərbənin gücündən avtomobil yoldan çıxaraq aşıb. Hadisə nəticəsində hər üç avtomobilə ciddi ziyan dəyib, sürücülərdən biri müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır.